Bizim əməkdaşımız Günel Habilqızı Şuşadan bizi izləyir. Salamlayırıq onu. Günel, xoş gördü. İstəyərdik ki, Şuşada keçirilən anım tədbirindən danışasınız. Buyurun. Hər kəsi gözəl Şuşamızdan salamlayıram və hər kəsin sabahı xeyr olsun deyirəm. Bugün Şuşamız bir başqa gözəldir. Həm hava gözəldir, həm buradakı ab-hava gözəldir. Vətən müharibəsinin başlanmasının birinci il dönümü münasibəti ilə Şuşada müxtəlif tədbirlər keçirilir. Onlardan birincisi Şuşanın Göfər Ağa məscidində reallaşdı. Göfər Ağa məscidində səhər 9-dan başlayaraq şəhidlərimizin ruhuna dualar oxundu. Vəhdət şəklində şükür namazı qılındı və namazın ardından Quran oxundu və ondan sonra şəhidlik haqqında din xadimləri iştirakçılara məlumat verdilər və biz burada müxtəlif insanlarla müsahib olduq. Onlar o qədər qürurlu şəkildə bu gündə iştirak edirlər və onların içində iki nəfər var idi ki, daş altıda zəfər yolunun tikintisində iştirak edirlər və onlar bura piyada gəldiklərini açıqladılar, çünki əhd etdiklərini deyirlər. Ümumiyyətlə, keçən ilin bu tarixlərinə kimi Qarabağımızın işğaldan azad olunmağı, Qarabağı işğaldan azad olunmuş görmək bizim ən böyük arzumuz idi. Bu arzumuzu, bu xəyallarımızı bizim müzəffər ordumuz reallaşdırdı. Bizim elə olduğumuz bu gözəl Şuşamızı dişi ilə, dırnağı ilə, heç bir texnikadan istifadə etmədən, az qala əlbəyaxa döyüş şəklində, bax, üzbəyizdə bizim cıdır düzünə gedən yoldur və dağlar görünür. O dağlara bizim müzəffər ali başkomandanımızın əmrinin, belə deyim, uğurla icra edən ordumuz, oğullarımız aşaraq gəlib Şuşamızı işğaldan azad etdilər. Eləcə də bizim digər yaşayış məntəqələrimizi, Şərqi Zəngəzurumuzu işğalçılardan təmizlədilər. Bugün tədbirlər çərçivəsində saat 10-da Ali Baş Komandanın xalqa müraciəti oldu və bu ümumiyyətlə mərasimi səs gücləndirici avtomobillər vasitəsilə canlı izlədilər, dinlədilər daha doğrusu. Və bir neçə dəqiqədən sonra Şuşada daha bir mərasim başlayacaq. Şuşanın mərkəzi meydanında, bayraq meydanında. Ondan sonra isə saat 12-də Şuşada ölkənin hər bir tərəfində olduğu kimi sükut anıdır. Sükut anından sonra havaya yayılım atəşləri açılacaq. Ondan sonra isə Müzəffər Azərbaycan ordusunun Şuşada xidmət edən hərbçiləri yürüş edəcəklər. Bizdən bu qədər. Çox sağ ol Günel, minnətdaram. Günel Habilqızı birbaşa Şuşadan bağlantı ilə bizə bugün Şuşada keçirilən anım tədbirləri ilə bağlı bizə məlumat verdi və həmçinin Şuşanın işğaldan azad olunması ilə bağlı bir neçə cümlələr söylədi, hansı ki həmin o qazilərlə orada ünsiyyətdə olmuşdu, danışdı. Minnətdaram.